Qubadlının hər kəndində qədim dövrə aid nə isə görəcəksiniz. Bu məbəd də ola bilər, türbə də, mağara da, bulaq da. Hər kəndin də maraqlı tarixi və hekayəsi var. Bu hekayələri öyrəndikcə özünü ötən tarixin zamanında təsəvvür eləyirsən. Keçmiş zaman nə qədər qapansa da, qədim abidələr o qapıları bizə yenidən açır. Sanki keçmiş dövr yenidən canlanır. Qubadlının Bərgüşad silsiləsinin yamacında yerləşən Gürcülü kəndi də tarixi, təbiəti və abidələri ilə sizə çox şey danışa bilər. Kəndin ərazisində qədim bir türbə var. Yerli sakinlər ona Gürcülü türbəsi deyirlər. 17-18-ci əsrə aiddir. Üstündə daş kitabə yoxdur. Amma tədqiqatçılar məhz onun memarlıq üslubuna görə bu əsrlərə aid eləyirlər. Onu da qeyd eləyim ki, 8 göyçəli türbələr arasında Azərbaycanda öz unikallığı ilə seçilir. Qəbrüstü bu abidə Azərbaycan memarlığının maraqlı nümunələrindən biri sayılır. O, Azərbaycanın qədim türbə ənənələrini özündə əks etdirir. Türbənin hündür yerdə yaşıllıqlar içərisində olması və əzəmətli dağlarla əhatələnməsi ona olan diqqəti bir az da artırır. Türbə bir sıra tarixi və təbiət hadisələrinə məruz qalmağına baxmayaraq, günümüzə qədər salamat gəlib çıxa bilib. Gürcülü türbəsinin əsas diqqət çəkən xüsusiyyəti onun memarlıq kütləsindən çadır formalı dam örtüyünə keçid hissəsidir. Memarın çadıra, keçid karnizinə tamamilə müstəqil yanaşması türbəyə maraqlı görünüş bəxş eləyib. Türbənin memarı özündən əvvəlki sənətkarlar tərəfindən yaradılmış memarlıq ənənələrini saxlayaraq türbənin giriş hissəsini aşağı hündürlüklü qapı formasında inşa eləyib. Gürcülü təbiət mənzərəsi ilə də öyünən kənddir. O, təbiət gözəlliyinə görə Qubadlının ən mənzərəli kəndlər siyahısına daxildir. Kəndi əhatə eləyən uca dağlar, yaşıl örpəyə bürünmüş yamaclar Gürcülünün cazibəsini xüsusilə artırır.